Sağlam doğulan uşaqlar xoşbəxtdir. Ölkəmizdə hər il 150 növ qüsuru olan uşaq dünyaya gəlir. Bu sözləri Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının sədri, professor, tibb bilimləri doktoru Ramiz Poloxov deyib. Uşaq klinikaları var, müəyyən əməliyyatlar. Düzdür, bu tam bütün patologiyalar öz həllini tapmayıb. Bayaqlar dediyim, keratin olmanı artıq belə icra eləmək olar. Sonra onlara beyin dəbəlikləri var. Bunların artıq bətnin daxili korreksiyası mümkündür. Bayaqlar sizə dedim, diafragmal yırtıqlar, o uşaqlar ağır tənəffüs çatışmazlığıyla doğulur və elə uşaqlarda ağciyərin hipoplaziyası vəziyyəti olur. Elə variantlar var, artıq bətnin daxili bilirik ki, biz proqnoz veririk ki, bu qüsurlar doğulduqdan sonra korreks olsa belə bunun ölüm şansı çoxdur. Məsələn, diafragmal yırtıqların özün elə ciyərin inkişaf dərəcəsindən çox şey asılıdır. Artıq onlara artıq bətin daxili müdaxilələr var. Düzdür, bunlar hələ tam standartlara oturulmayıb. Əlihdarları da çoxdur, amma bu sahədə işlər gedir. Bu da bir elmin nailiyyətidir. Bizim klinikada yenə dedim, artıq dövrdə bəzi manipulyasiyalar, müəyyən əməliyyatları demirəm. Dölyanın mayın dəyişdirilməsidir. Bayaq ki, patologiya dedim, qastroşizislə. Barsa keçməzində döl mayının, yanı mayının həcminin azaldılması manipulyasiyasıdır. Döllərdə bəzən ehtiyac olur, əvəz edici qan köçürmə aparılır. Təbii ki, bunlar artıq olur. Amma böyük əməliyyatlar təbii ki, mən hesab edirəm ki, perinatal cərrahiyyə üçün də bir qapı açılacaq. Gələcəkdə bizim o sadə işlərimiz olacaq inşallah. Həmçinin professor qeyd edib ki, bəzi infeksiyalar mövsümü xarakter daşıyır. Lakin qızılca kimi bəzi viruslar var ki, onları vaxtında peyvənd etmək çox vacibdir, deyə professor fikrini tamamlayıb. Bədənimiz üçün xeyirli olan hormonları necə yaradaq? Endorfin stresi azaldır və həzzi artırır. Bu hormonu idman, meditasiya, yoga, yaradıcılıq və gülmək yaradır. Serotonin xoşbəxtlik səviyyəsini artıran əhval stabilizatorudur. Sağlam yuxu, günəş işığı, açıq havada gəzinti, düzgün qidalanma bu hormonu stimullaşdırır. Oksitosin sevgi hormonudur. Sevdiyiniz insanı qucaqlamaq, heyvanı sığallamaq, doğmaların əlindən tutmaq, sevdiyiniz ailə üzvləri üçün yemək hazırlamaq, onları hədiyyə ilə sevindirmək bu hormonu artırır. Dopamin beynin mükafat sistemidir. Enerjili musiqi dinləmək, doyunca yatmaq, olmadığınız məkanlara getmək, yeni biliklər öyrənmək bu hormonu yaradır. Bütün deyilənlərdən bir nəticə çıxarmaq olar ki, hormonlar yaşamağı bacaranlara bədənin mükafatıdır. Şiddət uşaqda çox ciddi psixoloji problemlər yaradır, həmçinin onda özünə inamı azaldır. Bu isə övladınızı gələcəkdə fikrini rahat ifadə edə bilməyən, cəmiyyətdə özünə yer tapmayan fərdə çevirir. Bu sözləri həkim-psixiatr Həlimə Qəmərlinskaya Səhiyyə televiziyasında müsahibəsində deyib. Uşaqlara ümumiyyətlə şiddət etmək olmaz. Ən minimum onları özünə güvən azalmaqdan və sonra da digər bir fəsadlar, təşviş bozuntuları kimi, depresiv epizod kimi, motivasiyanın olmaması, ümumiyyətlə toksik insana çevrilməsinə qədər ola bilər. Bu, psixoloji bir tərəfləridir. Amma davranışla bağlı bütün psixopatlar, hansı ki biz tanıyırıq onları və belə deyək, dünya miqyasında tanınmış adların biz uşaqlığını öyrənəndə hamısında uşaqlıqda şiddət olub. Problem budur. Yəni, sonradan onlar daxildə olan ağrını digər insanlara, heyvanlara belə deyək, transfer edirlər, yəni çevirirlər. Bu problem odur. Psixiatr qeyd edib ki, uşaqlar 14 yaşına qədər valideynlərdən nümunə götürür. Onların hər hərəkətini diqqətlə öyrənir və tətbiq edir. Uşaqlarınızın necə olmağını istəyirsinizsə, o cürdə yaşayın, deyə həkim fikrini tamamlayıb. Gün ərzində 16-18 saat ac qalmaq insanın ömrünü uzada bilər. Amerika Birləşmiş Ştatlarının John Hopkins Universitetində aparılan bir araşdırmadan sonra alimlər bu qənaətə gəlib. Bəs ac qalanda qaraciyərdə hansı proseslər baş verir? Bu sualla bağlı gastroenteroloq, hepatoloq Türkan Aliyarva danışıb. Biz bilirik ki, qaraciyər orqanizmamızda nə qədər həyati vacib funksiyaları həyata keçirir. Bunlardan biri də odur ki, qaraciyər glikogen deposudur və dolayısıyla biz ac olduğumuz durumlarda bizim enerji qaynağımız qaraciyərdədir. Qan şəkərinin miqdarı isə qana keçən glukoza ilə qandan ayrılan glukozanın miqdarları arasındakı balans hesabına tənzimlənir. Əgər qan şəkəri yüksəldiyində qaraciyər tərəfindən artıq miqdardakı şəkər alınır. Qan şəkəri düşdüyündə isə qana verilən glukoza
qlukozanın miqdarı, yəni şəkərin miqdarı artır. Və vücuda girən şəkərin 5% dərhal qaraciyərdə qlikogenə çevrilir, 30-40% isə yağa çevrilir. Qlukozanın digər qismləri isə əzələlərdə və bir digər toxmalarda parçalana bilirlər. Aclıqda nə baş verir? Aclıqda qaraciyər bu topladığı qlikogeni parçalayır və qana qlukoza verir, amma uzun süre aclıq dönemlerində isə artıq bu qlikogen depoları tükənməyə başlayır və nəticədə qaraciyərdə qlukozanın, yəni şəkərin sintezi artmağa başlayır. Beləcə qaraciyər uzun sürən aclıq dönemlərində belə şiddətli bir qan şəkərinin düşməsinə, yəni hipoqlisemi deyirik, ona mane ola bilir. Ayrıca karbohidratların həzm məhsulları olan qalaktoz və fruktoza da qaraciyərdə qlukozaya çevrilir. Amma bu son irəli evrə qaraciyər xəstələrində, məsələn siroz xəstələrində qaraciyər bu işin öhdəsindən gələ bilmədiyinə görə qısa sürəli aclıqlarda, yəni qısa müddətli aclıqlarda belə xəstələrdə qan şəkərinin aşağı düşməsini müşahidə edə bilirik. Hepatoloq qeyd edib ki, qara ciyərimiz nə qədər sağlam olsa, ac olduğumuz zaman bir o qədər aktiv qala bilərik. Təbib Ramazan ayı ərzində sosial şəbəkə hesabında sağlam rubrika edəcək. Bu layihə çərçivəsində sağlam qidalanma ilə bağlı tövsiyələr, təbib məsləhəti və tibbi məlumatlar təqdim ediləcək. Qurum layihənin ilk məsləhətlərini təqdim edib. Həkim mütəxəssislər bildirir ki, Ramazan ayında sağlamlığı qorumaq üçün düzgün, balanslı qidalanma şərtdir. Xüsusilə imsak və iftarda tərkibində maye olan qidalara üstünlük vermək, iftarda qəbul etdiyiniz qidaları yaxşıca çeynəmək, aramlı yemək, su ehtiyacını təmin etmək, quru paxlalı, tərəvəz və ya qatıq ilə hazırlanmış şorbalar, süd və süd məhsullarından istifadə etmək məsləhət görülür. Bəzi insanlar imsakda qidalanmır və ya bir stəkan su içməklə kifayətlənir. Bu, tamamilə yanlışdır. İftardan 1-2 saat sonra piyada gəzməyiniz həzmə köməklik göstərəcək, zəifləyən metabolizmanı sürətləndirəcək. Qeyd edək ki, həkimlər hamilə, şəkər, ürək-damar sistemi ilə bağlı xəstəliyi olan, xroniki xəstəliklərdən əziyyət çəkən, yetkinlik yaşına çatmayan şəxslərin kimyəvi terapiyaya müraciət edən xərçəng xəstələrinin oruç tutmasını məsləhət görmür. Allah orucunuzu qəbul eləsin. Mürəkkəb ürək əməliyyatlarının sayı artdıqca tez-tez kardiosimulyator və daha çox cərrahi əməliyyat tələb edən aritmiya forması olan əməliyyatdan sonra ürək blokadası halları artır. Ürək blokadası ürəyin döyüntüsünü idarə edən hüceyrələr və elektrik siqnalları zədələndikdə baş verir. Boston Uşaq Kardiostimulyatoru və ICD proqramının direktoru Douglas Ma kardiostimulyator olan uşaqların valideynlərinin narahat olduğunu bildirib. Övladlarının ürəklərini idarə edən maşın ideyası valideynlərdə şübhə yaradır deyə o bildirib. Kardiosimulyatorlara ehtiyacı azaltmağa hədəfləyən Boston uşaq həkimləri ürək cərrahiyyəsi üçün çətin keçirici toxumları müəyyən edə bilən və ürək blokadasını potensial olaraq azalda bilən iki yeni yanaşma yaradıb. Yeniliklər artıq xoş nəticələr verir. Benderson Ailə Ürək Mərkəzinin ürək cərrahı Aditya Kaza bildirib ki, onlar ürək blokunun qarşısını tam ala biləcəklər. Amma təəssüflər olsun ki, kardiostimulyatordan bir dəfəlik imtina edə bilməyəcəyi, çünki bəzi pasiyentlər üçün onun mövcudluğu vacibdir deyə həkim bildirib. Kaza və onun tədqiqat qrupu başqa bir göz növü əylə bilən kiçik ölçülü konfokal mikroskop kəşf edib. Mikroskop cərrahın əlinə rahat şəkildə oturur və toxumaya yüksək ayırd etmə ilə baxmağa, fokusdan kənar ışığın qarşısını almağa və toxuma yerini dəqiq təyin etməyə kömək edən perspektiv yaratmağa imkan verir. Kazinin komandası konfokal mikroskopun sınaqlarını davam etdirir. 2022-ci ildən Kaza və digər Boston ürək cərrahları 27 xəstə üzərində cərrahi əməliyyatların aparılmasına necə kömək etdiyini elmi jurnallarda təfərrüatları ilə dərc ediblər. O vaxtdan bəri texnologiya 43 əlavə əməliyyatda istifadə edilib. Şəkər xəstələri oruc tuta bilər. Heç kimin din inancına müdaxilə etmək doğru deyil. Bu sözləri endokrinoloq Lalə Alcan Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində deyib. Kimsənin dini inancına müdaxilə etmək olmaz. Əgər mən bugün xəstəni müalicə eləyəndə, özəlliklə ən çox diqqət yetirdiyim, hər kəs bütün xəstələr bunu deyə bilər, mən çalışıram günorta saatlarında kimsəyə dərman yazmayı. Özəlliklə kişilərə. Yəni, bir kişiyə günorta dərman, günorta dozasına dərman yazmaq, 10% kişidir ki, çox həssas yanaşır günorta dərmanını içəcək, 90% kişiyə günorta sən dərman yazmırsan, sonra dərman içilməyəcək. Çox məntiqsiz yanaşmadır. Günorta xəstəyə kişi xəstələrə dərman yazmaq. Yəni, qadın, yəni gündə 2 dəfə. Dərmanın qəbulu gündə 2 dəfə
əgər bir dərmanın qəbulu gündə 2 dəfədirsə, hansı şəkər xəstələrində gündə 3 dəfədir? Gündə 3 dəfə dərman qəbul edən şəkər xəstəsi çox nadirdir və o ağır və şəkərdən ziyadə onun daha başqa xəstəlikləri də var. Onun oruç tutmağa onsuz qalı yoxdur. O tutmayacaq. Amma bir insanın şəkərli diabeti var. O səhər yeməkdən öncə bir tablet qasını, tabletini içir. Axşam yemək vaxtı bir tabletini içirsə, eynən bunu iftara və ya imsağa bölə bilər. Dərmanlarını istifadə edə bilər. Təbii ki, onun orqanizması ac qalmağa müsaiddirsə. Bunun dərmanla bir əlaqəsi yoxdur. Lalə Alcan azsaylı uşaqların da, bir çox xəstəlikləri olan yaşlıların da oruç tutmağına qadağa qoymadığını, insanların bir müddət qida qəbul etməməyində sağlamlıq üçün heç bir təhlükə görmədiyini bildirib. Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində doktor uzun illər səhər yeməyinin qəbulunun vacibliyi barədə mifləri də dağıdıb. Verilişin tamamını Səhiyyə televiziyasının YouTube kanalında izləyə bilərsiniz. İnsanlar soyuğa davamlılığı tədricən öyrənir, yoxsa anadan belə doğulurlar? Alimlər bu sualın cavabını araşdırıb. Tədqiqat təqribən hər 5 nəfərdən birinin soyuğa qarşı müqavimətini artıran unikal genetik varianta sahib olduğunu müəyyən edib. Tədqiqat təqribən hər 5 nəfərdən birinin soyuğa qarşı müqaviməti artıran unikal genetik variantata sahib olduğunu müəyyən edib. Söhbət alfa-aktin 3 zülalından gedir. Əksər insanlarda mövcud olan bu protein 1,5 milyard insanda yoxdur. Çünki onlar başqa bir genetik varianta sahibdir. Bu tədqiqat 42 nəfərin iştirak etdiyi təcrübədə təsdiqlənib. İştirakçılar temperaturu 14 dərəcədən çox olmayan sərin suya salınıb və orada 2 saat saxlanılıb. Bu genə sahib olan insanlar arasında yalnız 30% testi tamamlaya bilib, genə olmayanlar arasında 70% soyuğa dözüb. Alimlərin bu kəşfi bəşəriyyət tarixinin müxtəlif eralarında təkamülə rəvac verən həqiqətləri üzə çıxarmağa kömək edəcək. Zeytun yağının əsas komponenti olan oleyin turşusu bədxəstəlik şiş yaradır. Harvard Universitetinin alimləri araşdırmanın nəticəsini Harvard qəzetində dərc edib. Onkologiyada əsas diqqət ilkin şişin çıxarılması ilə yanaşı, metastazın qarşısının alınması olub. Nəticədə süd vəzi, dəri, yoğun bağırsaq və digər xərçəng növlərinin erkən aşkarlanması üçün proqramlar hazırlanıb. Uğurlu müalicə metodları yaradılıb. Metabolizm üzrə köməkçi professor Jesselyn Ubellaker xərçəng hüceyrələrinin limfa düyünlərində oleyin turşusu onun qoruyucu yağ örtüyü yığdığını aşkar edib. Qabıq qan dövranında xərçəng hüceyrələrinə hücum edən, onları ideal şəkildə məhv edən və bununla da metastazın qarşısını alan sərbəst radikallara qarşı qalxan rolunu oynayıb. Komanda xəstənin pəhrizindəki oleyin turşusunun bu prosesdə əlavə rol oynayıb oynamadığını və əgər belədirsə, pəhrizdəki dəyişikliklərin metastaz ehtimalına təsir edib etməyəcəyini aşkarlayıb. Professor James bildirib ki, əsas məqsəd metastazın necə baş verdiyini anlamaq və qarşısını almaq üçün müdaxilə etməkdir. Kardioloq xolesterini təbii yolla salmağın üsullarını açıqlayıb. Yağa bənzər maddə olub, qaraciyər hüceyrələri tərəfindən az miqdarda hazırlanan, lakin bu az miqdarın bütün hüceyrə qişalarının yaradılmasına, öt turşuların, hormonların və D vitamininin əmələ gətirməsinə səbəb olan hormon xolesterin adlanır. Səhiyyə televiziyası ilə Araz Radio 103.3 FM-in ortaq layihəsi olan Sizin Doktor proqramında kardioloq Validə Ağayeva xolesterini salan 3 əsas qidadan danışıb. Bu qidalardan uşaq vaxtından istifadə eləməliyik. Məsəl üçün, insan ilk növbədə gün ərzində 2 litr su içməlidir. O su həm qanı duru eləyir, qan durulaşdırıcı effekti var, həm də xolesterin səviyyəsini salır. İkinci, gəzmək lazımdır, hərəkət eləmək, yürüyüş etmək, o da xolesterin səviyyəsini aşağı salır. Bu qidalar rasionda mütləq olmalıdır. Cavan adamdan tutmuş, yaşlı adama qədər. Zeytun yağı yaxşı, amma yaxşı keyfiyyətli zeytun yağları, soyuq sıxılmış zeytun yağları şüşə butulkada satın alırlar. Balığın bütün növləri, amma burada qeyd eləmək istəyirəm ki, duzlu balıqlardan təzyiq xəstələri və ürək problemləri olan adamlar biraz uzaq olsunlar. Duzlu yox, amma təzə balıq, qızardılmış ya da buğlama kimi ya da başqa hansısa bir formada istifadə. Qoz ləpəsi çox xeyirlidir. Onun tərkibində elə bir yağlar var ki, hansı ki pis xolesterini, dediyimiz o pis xolesterin səviyyəsini aşağı salır, damarları təmizləyir. Validə Ağayeva həm trans, həm spread yağların, eyni zamanda kalbasa və səsikə kimi ət məhsullarının da xolesterini qaldırdığını deyib.
Hepatit virusları qaraciyəri daha tez zədələdiyi üçün bu pasiyentlərin elastografiya müayinəsindən keçməyi çox vacibdir. Bu fikri tibb üzrə fəlsəfə doktoru cərrah-hepatoloq Sevinç Salahova deyib. Həkim həmçinin elastografiya aparatı vasitəsilə asanlıqla aşkar edilən bir sıra qaraciyər xəstəliklərini də sadalayıb. Tək virus hepatitləri deməyək də, həmçinin digər xəstəlikləri olan uzun müddət dərman qəbul edən xəstələr, şəkərli diabeti olan xəstələr, maddələr mübadiləsi pozulmuş olan xəstələr, yəni bunlar hər hansı bir qaraciyər şikayəti olan bir digər xəstələrdə bu müayinədən keçməsi mütləqdir. Bu müayinə tək fibrozun dərəcəsini təyin etmir, həmçinin yağlanma dərəcəsini və iltihab dərəcəsini də nəticə olaraq bizə verir. Tibb üzrə fəlsəfə doktoru cərrah-hepatoloq Sevinç Salahova bildirib ki, süni intellekt sistemi ilə çalışan elastografiya cihazı həm qaraciyərin yağlanma dərəcəsini, həm də bu orqanda iltihabın olub-olmadığını dəqiqliklə müəyyən edir. Onu qeyd edeyim ki, City Hospital'da olan cihaz Fujifilm Arrieta 850 süni intellekt əsasında olduğu üçün tək bir forma elastometriyə yox, kombi elasto apardığı üçün burada həm shear elastografiya, həm strain elastografiya olduğu üçün nəticə daha ideal olur. Nəzərə alsaq ki, qaraciyər sakit orqandı, heç bir kliniki əlamət ağrı vermir, bu səbəbdən də azı ildə bir dəfə hər bir insan qaraciyər müayinəsindən keçməlidir, deyə həkim fikrini tamamlayıb. Ağıllı qadınlar niyə hamilə qala bilmir? Bu barədə Asil Manaşovanın tibbi podkastında qonaq olan akuşer-ginekoloq Viktoriya Viktorovna danışıb. O deyib ki, qadının bilikləri artdıqca gələcəkdə doğulan uşaq üçün qorxuları, məsuliyyəti də çoxalır. Məhz buna görə də müəyyən yaşa çatdıqdan sonra istəsə də psixoloji olaraq bloklanır və hamilə qalmaq onun üçün çətinləşir. Böyük şəhərlərdə təhsil alan savadlı qadınlar adətən rayonda yaşayan təhsilsiz qadınlara nisbətən dünyaya daha az uşaq gətirir. Beləliklə də meqapolislərdə insan sayı azalır. Araşdırmalara əsasən, hamiləlik üçün ən uyğun yaş aralığı 20-30 yaşdır. 35 yaşdan sonra hamilə qalmaq riski qadınlar üçün azalır. Yetmiş il metal boru içində yaşayan şəxs vəfat edib. Amerikalı Polio Paul 70 il metal boru içində yaşadıqdan sonra 78 yaşında vəfat edib. 1952-ci ildə Amerika Birləşmiş Ştatlarında başlayan epidemiya zamanı 6 yaşında poliomielit xəstəliyinə tutulan Paul metal borunun içində gözlərini açıb. Polio Paul kimi tanınan adam Texas xəstəxanasında ömrünün qalan hissəsini metal boruda keçirib. Paula dəmir ağciyər yerləşdirilib, lakin uzun müddət sağ qalacağı gözlənilməyib. 1928-ci ildə Amerikalılar tərəfindən ixtira edilmiş dəmir ağciyər aparatı əzələ nəzarəti itirildikdə insana nəfəs almağa imkan verir. Cihaz 1940-1950-ci illərdə geniş yayılmış poliomielit xəstəliyinin müalicəsində istifadəsi ilə məşhurlaşıb. Polio Paul 2020-ci ildə The Guardian-a verdiyi açıqlamada boruya öyrəşdiyini deyib, yeni cihaz üçün boğazına deşik açılmalı olduğunu və bunu istəmədiyini bildirib. Hazırda isə poliomielit xəstəliyi uşaq vaxtı vurulan vaksin nəticəsində bu qədər ağır fəsadlar törətmir. Xatırladaq ki, 16 mart Beynəlxalq İmmunizasiya günüdür. Vaksin həyat qurtarır.